Vətəndaşlar və dövlət xəstəxanaları icbari tibbi sığortanın tədbiqinə tam hazır deyil. Bəs görürsən, xəstəxanaların buna hazır olmamasına səbəb nədir? Bəlkə maraqlı deyirlər. Deyəsən, əsas səbəbi sonuncu cümlədə səsləndirdik. Tibbi sığorta sisteminin tətbiq olunmamasının, bu günə qədər tətbiq olunmamasının ən böyük səbəbi düşünürəm ki, ölkənin səhiyyə sisteminin hələlikdə buna deyək ki, o qədər də maraqlı olmaması və yaxud da qarşı olmasıdır. Sığorta ödənişləri isə bunlar rəsmi qaydada, yəni elektron formada köçürmə üsulu ilə olduğundan qeyd etdiyimiz personal bu vəsaitlərdən istifadə edə bilməyəcək. Bu baxımdan da bəli, səhiyyə sistemi icbari tibbi sığortanın tətbiqində maraqlı deyil. İcbari tibbi sığorta o, yəni ki, lazımdır da o, yəni özünü gələcəyin üçün sığorta. Sığorta elətdirirsin, yəni məsuliyyətsiz yanaşırıq işlərə. İcbari tibbi sığortadan məlumat sandıq. Vətəndaş məlumatsızdır, həkim üçün isə maraqlı deyil. Söhbət icbari tibbi sığortanın tətbiqindən, daha doğrusu tətbiqinin ləngiməsindən gedir. Nazirlər Kabineti yanında icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin nümayəndəsi bildirir ki, vətəndaş buna tam hazır olmadığı kimi dövlət xəstəxanaları da hazır deyil. Tibb müəssisələrinin əsasən elektron təchizat, yəni proqram təminatı və s. kimi çatışmazlıqlar var ki, xəstəxanalar bəli, bu baxımdan elektron təchizat baxımından, proqram təminatı baxımından tam hazır deyil. Bunun üçün də biz artıq tədbirlərimizi həyata keçirmişik. Biz o yükü özlərimizə götürüb bu tədbirləri həyata keçirmişik ki, xəstəxanaların proqram təminatı bizim tərəfimizdən həyata keçiriləcək. Vüqar Qurbanovun sözlərinə görə icbari tibbi sığorta ilə bağlı proqram xəstəxanalarda yerləşdiriləcək və bu proqram sayəsində sığorta olunanların qeydiyyatı həyata keçiriləcək. Mütəxəssis deyir ki, icbari tibbi sığortanın tətbiqi dövlət xəstəxanaları arasında rəqabət mühiti yaradacaq. Amma bu rəqabət qiymət üzərində deyil, göstərilən xidmətlər, həkimlərin biliyi, vətəndaşların sağlamlıq durumlarının bərpası üzərində qurulmalıdır. Orta tibb işçiləri də yəni proqram təminatı ilə bağlı bizim müvafiq kurslarımız olacaq, maarifləndirmə proqramlarımız olacaq ki, artıq onlar hər bir şəxs, tibb müqaviləli tibb müəssisəsində işləyən hər bir şəxs bu proqramdan istifadə edə biləcək. Yəni biz tibbi xidmətləri biz oktyabr ayının 1-dən ona görə pilot layihəyə hazırlıq mərhələsinə başlayırıq ki, tibbi xidmətə hazır olacağım, yəni yanvar ayının 1-də artıq tibbi xidmətləri təklif edəndə əhaliyə xəstəxanalar tam şəkildə bu problemləri həll etmiş olsun. Qeyd edək ki, agentlik oktyabrın 1-dən etibarən Mingəçevirdə və Yevlaxda icbari tibbi sığortanın tətbiqinə start verəcək. Zümrüd Tahirqızı, Səbuhi Mustafayev, İlman Bakuvi, ATV Xəbər.